Hazırki dövrümüz texnologiya dövrüdür və biz övladlarımızı, uşaqlarımızı texnologiyadan məhrum da edə bilmərik, nə də uşaqlarımızı texnologiyanın əsrinə də çevirə bilmərik. Bəs biz valideynlər necə balanslaşdıraq ki, övladlarımız həm texnologiyadan səmərəli istifadə etsin, həm də onlara zərərli olmasın. Yəni bu barədə sizin tövsiyələriniz nələrdir? Deməli, valideynlər xüsusilə diqqət etməlidirlər ki, birincisi övladları nəyə baxır, nəyə baxdıqlarına diqqət etməlidirlər və bir də övladlarının boş vaxtlarını doldurmağa çalışmalıdırlar. Çünki yenə deyirəm, əvvəl də qeyd etdiyim kimi, uşağın boş vaxtı olduğu üçün o ekrana bağlanır. O boşluğu dolduracaq tək alternativi odur. Uşaqlar üçün müəyyən məşğələlər yaratsalar, onun maraq dairəsini əhatə edə biləcəyi bir məşğuliyyətlərə qoysalar, məsələn, idmana qoya bilərlər, rəqsə qoya bilərlər, rəsmə qoya bilərlər, musiqiyə qoya bilərlər. Uşaqların ümumi inkişafını inkişaf elətdirə biləcəkləri bir məşğuliyyətlər tapsalar, o zaman bu onlar üçün daha faydalı olar.